Müəllim hazırda kliniki tibbi mərkəzdə müalicəsi davam edir. Hazırda isə yanımda müəllimin atası, valideyni var və istərdik ki, ən son məlumatları ilə onun özündən eşidək. Özünüzü təqdim edin, zəhmət olmasa. Kamil Ofəqani. Hazırda qızınızın səhhəti necədir? Normaldir, stabildir. Şükür Allaha, hər şey qaydasındadır. Bu gün də palataya köçürüləcəkdir. Həm təbib işçilərinə, həm də liseyin direktoruna öz təşəkkürümü bildirirəm ki, nə lazımdır müalicəsi üçün. Müalicəsi üçün nə lazımdır, əlindən gələn köməklikləri eləyirlər. Dediniz ki, artıq reanimasiyadan palataya köçürüləcək. Bəli. Dünən əməliyyat olunub Şəhla xanım. Bəli, olunubdur. Necə keçdi əməliyyat? Nələr baş verdi? Uğurlu keçdi, yaxşı keçdi. Şükür Allah, hər şey qaydasındadır. Bədənində, boyun hissəsində 16 dənə qırma var idi. Bu qırmanı çıxardıblar. İndi səhhət üçün heç bir problemi yoxdur. Hər şey qaydasındadır. Bir də mən onu demək istəyirəm ki, kim bildi, bilmədi, sosial şəbəkədə nə gəldi yazırlar, hadisənin prokuroru rəsmi olaraq açıqlama da verər. Allah şəfa versin. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Bəli, qeyd etdiyi kimi atasının da, müəllimin vəziyyəti hazırda stabildir və reanimasiya şöbəsindən palataya köçürüləcək.